أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Ey insanlar! Rəbbinizdən qorxun. Həqiqətən o saatın sarsıntısı müthiş bir şey olacaqdır. Onu görəcəyiniz gün hər bir əmzikli qadın əmizdirdiyini unudacaq, hər bir hamilə qadın bətnindəkini salacaqdır. İnsanları sərxoş görəcəksən, halbuki onlar sərxoş olmayacaqlar. Lakin Allahın əzabı hədsiz şiddətlidir. İnsanlardan eləsi də var ki, heç nə bilmədiyi halda Allah haqqında mübahisə edir və hər bir asi şeytana itaət edir. Onun haqqında belə yazılmışdır. Kim şeytanla dostluq etsə, şeytan onu doğru yoldan çıxardıb, alovlu odun əzabına sürükləyər. Ey insanlar! Yenidən diriləcəyinizə şübhə edirsinizsə, bilin ki, həqiqətən də biz sizi torpaqdan, sonra nütfədən, sonra laxtalanmış qandan, daha sonra tam bir şəkilə salınmış və ya salınmamış bir parça ətdən yaratdıq ki, qüdrətimizi sizə bəyan edək. Bətinlərdə istədiyimizi müəyyən bir vaxt ərzində saxlayırıq. Sonra sizi oradan uşaq kimi çıxardırıq ki, yetkinlik çağına yetişəsiniz. Sizdən kimisi yetkinlik yaşına çatmamış vəfat edir. Kimisi də ömrünün ən rəzalətli dövrünə çatdırılır ki, vaxtı ilə bildiyi şeyləri unutsun. Sən yeryüzünü cansız görürsən. Biz ona yağmur endirdiyimiz zaman o hərəkətə gəlib qabarır və cürbəcür gözəl bitkilər bitirir. Bunun səbəbi Allahın haqq olmasındadır. O ölüləri dirildir və hər şeyə qadirdir. Həmin saat gələcəkdir. Ona heç bir şəkk şübhə yoxdur. Və Allah qəbirlərdə olanları dirildəcəkdir. İnsanlar içərisində eləsi də vardır ki, heç bir biliyi, doğru yol göstəricisi və nur saçan bir kitabı olmadan Allah haqqında mübahisə edir. O, başını təkəbbürlə o yan bu yana çevirir ki, insanları Allahın yolundan saptırsın. O, bu dünyada rüsvay olacaq. Qiyamət günü isə biz ona cəhənnəm məşəqqətini nəsib edəcəyik. Ona deyiləcəkdir. Bu, əvvəllər öz törətdiyin əməllərin əvəzidir. Yoxsa Allah qullarına əsla zülm edən deyildir. İnsanlardan eləsi də vardır ki, Allaha şübhə ilə ibadət edir. Əgər ona bir xeyir çatsa, onunla rahatlıq tapar. Yox, əgər başına bir iş gəlsə, üz döndərib küfrə qayıdar. O adam dünyanı da itirər, axirəti də. Gerçək zərər də elə budur. O, Allahı tərk edərək özünə nə zərər, nə də xeyir verə bilməyənə yalvarır. Dərin azğınlıq da elə budur. Həm də zərəri xeyrindən daha yaxın olana yalvarır. O, nə pis köməkçi, nə pis yoldaşdır. Allah iman gətirib yaxşı işlər görənləri ağacları altından çaylar axan cənnət bağlarına daxil edəcək. Şübhəsiz ki, Allah istədiyini edər. Kim ki, dünyada və ahirətdə Allahın peyğəmbərinə kömək göstərməyəcəyi cümanındadırsa, qoy evinin tavanına bir ip salıb boynuna keçirsin, sonra da ayağını yerdən üssün
və görsün ki, onun bu hiləsi, qəzəbinə səbəb olduğu Allahın bu köməyinə mane ola bilərmi? Beləcə, biz Qur'anı açıq aydın ayələr kimi nazil etdik. Allah istədiyi kəsi doğru yola yönəldir. Şübhəsiz ki, qiyamət günü Allah möminlər, yəhudilər, sabilər, xaçpərəslər, atəşpərəslər və müşriklər arasında hökm verəcəkdir. Həqiqətən Allah hər şeyə şahiddir. Məyər göylərdə və yerdə olanların, günəşin, ayın, ulduzların, dağların, ağacların, heyvanların və insanların xeyli hissəsinin Allaha səcdə etdiyini görmürsənmi? Onların əksəriyyəti isə əzab çəkməyə layiq olanlardır. Allahın alçaltdığı kimsiyə heç kəs hörmət qoymaz. Həqiqətən Allah istədiyini edər. Onlar öz Rəbbi barəsində höcətləşən iki dəstədir. Kafirlər üçün oddan paltar biçiləcək, başlarına da qaynar su töküləcəkdir. Bununla onların bətinlərindəki və dərisi ərdiləcəkdir. Onlar üçün dəmir toppuzlar da hazırlanmışdır. Onlar hər dəfə oradan çıxmaq, qəmdən qurtarmaq istədikdə, yenidən oraya qaytarılacaq və onlara dadın odun əzabını deyiləcəkdir. Həqiqətən də Allah iman gətirib yaxşı işlər görənləri ağacları altından çaylar axan cənnət bağlarına daxil edəcəkdir. Onlar orada qızıl bilərziklərlə və incilərlə bəzədiləcək, libasları da ipəkdən olacaqdır. Onlar gözəl kəlamlar öyrənməyə nail olmuş və tərifə layiq Allahın yoluna yönəldilmişlər. Kafir olanlara, insanları həm Allah yolundan, həm də bütün insanlar, istər yerlilər, istərsə də gəlmələr üçün qurduğumuz Məscüdül Haramdan saptıranlara və orada zülm etməklə haqdan dönmək istəyənlərə ağrılı-acılı bir əzab daddıracaq. Bir zaman biz İbrahimə müqəddəs evin yerini nişan verib, mənə heç bir şeyi şərik qoşma, evimi təvaf edənlər, namaza duranlar, rüku və səcdə edənlər üçün təmizlə demişdik. İnsanlar arasında həcci elan et ki, onlar sənin yanına piyada və ya hər bir uzaq yoldan gələn qayışbaldır dəvələr üstündə gəlsinlər. Qoy onlar öz mənfəətlərinin şahidi olsunlar və məlum günlərdə Allahın onlara verdiyi heyvanları qurban kəsərkən Allahın adını çəksinlər. Onlardan özünüz də yeyin, sıxıntı içində olan yoxsullara da yedirdin. Sonra həcc ayinlərini tamamlasınlar, nəzirlərini yerinə çatdırsınlar və qədim evi təvaf etsinlər. Bax belə, hər kim Allahın haram buyurduqlarına hörmət etsə, bu, Rəbbi yanında onun üçün xeyirli olar. Haram olduğu sizə oxunanlardan başqa, qalan heyvanlar sizə halal edilmişdir. Elə isə murdar bütlərdən uzaq olun, yalan sözlərdən də çəkinin. Ancaq tək Allaha ibadət edənlərdən və ona şərik qoşmayanlardan olun. Kim Allaha şərik qoşsa, sanki o göydən düşər, quşlar onu alıb aparar, yaxud külək onu soğurub, uzaq bir yerə atar. Bax belə, hər kim Allahın ayinlərinə hörmət etsə,
Bilsin ki, bu qəlblərin təqvasındandır. Qurbanlıq heyvanlarda sizin üçün müəyyən bir vaxta qədər mənfəət vardır. Sonra onların kəsiləcəyi yer qədim evin yaxınlığındadır. Biz hər bir ümmət üçün qurbangah müəyyən etdik ki, Allahın onlara ruzu olaraq verdiyi heyvanları qurban kəsərkən Allahın adını çəksinlər. Sizin məbudunuz tək olan ilahdır. Yalnız ona itaət edin. Sən müt'i olanlara müjdə ver. O kəslərə ki, Allah anıldığı zaman qəlbi qorxuya düşər, başına gələnə səbr edər, namaz qılar və onlara verdiyimiz ruzudan Allah yolunda xərcləyərlər. Biz qurbanlıq dəvələri də sizin üçün Allahın dininin ayinlərindən etdik. Onlarda sizin üçün xeyir vardır. Onları səf-səf düzülmüş halda kəsərkən Allahın adını çəkin. Böyrü üstə yıxıldıqları zaman onlardan özünüz də yeyin. Aza qane olan kasıba və dilənçiyə də yedirdin. Beləcə qurbanlıq heyvanları sizə tabi etdik ki, bəlkə şükr edəsiniz. Onların nə əti, nə də qanı Allaha çatmaz. Ona yalnız sizin təqvanız çatar. Sizi doğru yola yönətdiyinə görə onu uca tutasınız deyə bu heyvanları sizə beləcə ram etdi. Sən isə yaxşılıq edənləri müjdələ. Şübhəsiz ki, Allah iman gətirənləri mühafizə edir. Həqiqətən Allah heç bir nankor xaini sevmir. Kafirlərin vuruşa başladığı insanlara o kafirlərlə vuruşmağa icazə verilmişdir. Çünki onlar zülmə məruz qalmışlar. Şübhəsiz ki, Allah onlara kömək etməyə qadirdir. Onlar ancaq Rəbbimiz Allahdır dediklərinə görə haqsız yerə yurtlarından çıxarıldılar. Əgər Allah insanların bəzilərini digərləri ilə dəf etməsəydi, içərisində Allahın adı çox zikr olunan hücrələr, kilsələr, sinagoglar və məscidlər dağılıb gedərdi. Allah ona yardım edənlərə mütləq yardım edər. Şübhəsiz ki, Allah qüvvətlidir, qüdrətlidir. Əgər onlara yer üzündə hökmranlıq versək, onlar namaz qılar, zəkat verər, yaxşı işlər görməyi əmr edib, pis işlər görməyi qadağan edərlər. Bütün işlərin aqibəti Allaha aiddir. Əgər səni yalançı saysalar, bil ki, səndən əvvəl Nuhun xalqı da, Ad və Səmud tayfaları da elçiləri yalançı saymışdı. İbrahim tayfası da, Lut xalqı da, Mədiyən əhli də elçiləri yalançı saymışdı. Musa da yalançı sayılmışdı. Mən kafirlərə möhlət verdim. Sonra onları əzabla yaxaladım. Mənim onları inkar etməyimin necə olduğunu bir görəydin. Neçə-neçə şəhərlər olmuşdur ki, əhalisi zülm edərkən biz onları məhv etdik. İndi onlar özülünə qədər uçulmuşdur. Neçə-neçə tərk edilmiş quyular və neçə-neçə boş qalmış qəsrlər də vardır. Əgər onlar yer üzündə gəzib dolaşmırlarmı ki, zalimların aqibətini qəlbi ilə düşünüb, qulaqları ilə eşitsinlər. Çünki əslində maddi gözlər deyil, kökslərdəki qəlb kör olur. Onlar səndən əzabın tez gəlməsini istəyirlər. Allah öz vədinə əsla xilaf çıxmaz. Rəbbinin yanında olan bir gün sizin saydığınızın 1000 ili kimidir. Neçə-neçə şəhərlərə əhalisi zülm edərkən möhlət verdim, sonra onları əzabla yaxaladım.
dönüş də ancaq mənədir. De ki, ey insanlar, mən sizə yalnız açıq xəbərdarlıq edənəm. İman gətirib yaxşı işlər görənlər üçün bağışlanma və bol ruzi hazırlanmışdır. Ayələrimizi qüvvədən salmağa cəhd göstərənlər isə cəhənnəm sakinləridirlər. Biz səndən əvvəl elə bir elçi, elə bir peyğəmbər göndərməmişik ki, o ayələrimizi oxumaq istədikdə, şeytan onun oxuduğuna gizlicə vəsvəsə verməsin. Lakin Allah şeytanın gizlicə təlqin etdiyini yoxa çıxarar. Sonra da Allah öz ayələrini möhkəmlədər. Allah biləndir, müdrikdir. Elə edər ki, şeytanın gizli təlqini qəlbində xəstəlik olanlar və qəlbi sərt olan insanlar üçün bir sınaq vasitəsinə çevrilsin. Həqiqətən zalimlar uzaq bir ayrılıq içindədirlər. Qoy elm verilən kəslər, bu kitabın Rəbbin tərəfindən göndərilmiş həqiqət olduğunu bilsinlər ki, ona inansınlar və qəlbləri ona bağlansın. Şübhəsiz ki, Allah iman gətirənləri doğru yola yönəldər. Kafir olanlar isə o saat qəflətən onların başlarının üstünü alana dək, yaxud səmərəsiz bir günün əzabı onlara gəlib yetişənə dək, Qur'an barəsində şəkki şübhə içində qalarlar. O gün hökm yalnız Allahındır. Allah onların arasında hökm verəcəkdir. İman gətirib yaxşı işlər görənlər nəyin bağlarında olacaqlar? Kafir olub ayələrimizi yalan hesab edənləri isə rüsvayedici bir əzab gözləyir. Allah yolunda hicrət edənlərə, sonra öldürülənlərə və yaxud ölənlərə Allah hökmən gözəl ruzi verəcəkdir. Həqiqətən Allah ruzi verənlərin ən yaxşısıdır. Allah onları razı qalacaqları yerə daxil edəcəkdir. Həqiqətən Allah biləndir, həlimdir. Bax belə, hər kim özünə verilən cəza kimi cəza versə, sonra yenə də haqsızlığa məruz qalsa, bilsin ki, Allah ona mütləq kömək edəcəkdir. Həqiqətən Allah əhv edəndir, bağışlayandır. Bu belədir, çünki Allah gecəni gündüzə, gündüzü də geciyə qatır. Allah eşidəndir, görəndir. Bu belədir, çünki Allah haqdır, kafirlərin ondan başqa yalvardıqları isə batildir. Həqiqətən Allah ucadır, böyükdür. Məyər Allahın göydən yağış yağdırdığını və onunla yer üzünü yaşıllığa bürüdüyünü görmürsənmi? Həqiqətən Allah lütfkardır, xəbərdardır. Göylərdə və yerdə nə varsa onundur. Həqiqətən Allah zəngindir, tərifə layiqdir. Məyər Allahın quruda olanları və öz əmri ilə dənizdə üzən gəmiləri sizə ram etdiyini görmürsənmi? Göyü də öz izni olmadan yerə düşməsin deyə o tutub saxlayar. Həqiqətən Allah insanlara şəfqətlidir, mərhəmətlidir. Sizə həyat verən, sonra öldürəcək, daha sonra dirildəcək məhz odur. İnsan həqiqətən də nankordur. Biz hər ümmət üçün onun yerinə yetirə biləcəyi bir şəriət müəyyən etdik. Qoy onlar bu işdə səninlə höcətləşməsinlər. Sən onları Rəbbinə ibadət etməyə dəvət et.
Həqiqətən, sən ən doğru bir yoldasan. Əgər səninlə mübahisə etsələr, de ki, Allah sizin nə etdiyinizi daha yaxşı bilir. İxtilaf etdiyiniz məsələlər barəsində Allah sizə öz hökmünü qiyamət günü verəcəkdir. Məyər bilmirsən ki, Allah göydə və yerdə olanları bilir? Həqiqətən bu, yazıda mövcuddur. Şübhəsiz ki, bu, Allah üçün asandır. Onlar Allahı qoyub, haqqında heç bir dəlil nazil edilməyən və üstəlik özlərinin də bilmədikləri bir şeyə ibadət edirlər. Zalimlara kömək edən olmaz. Kafirlərə açıq-aydın ayələrimiz oxunduqda, sən onların üzündə nifrət görərsən. Onlar az qalırlar ki, ayələrimizi onlara oxuyanların üstünə cümsünlər. De ki, sizə bundan daha pisini xəbər verimmi? Bu, cəhənnəmdir. Allah onu kafirlərə vəd etmişdir. O, nə pis qayıdış yeridir. Ey insanlar! Sizə bir məsəl çəkilir, onu dinləyin. Şübhəsiz ki, Allahdan başqa ibadət etdikləriniz bir milçək belə yarada bilməzlər. Hətta bunun üçün bir yerə yığışsalar belə. Əgər milçək onlardan bir şey götürüb aparsa, bunu ondan geri ala bilməzlər. Bunu etmək istəyən də aciz qalar, istənilən də. Onlar Allahı lazımınca qiymətləndirmədilər. Şübhəsiz ki, Allah qüvvətlidir, qüdrətlidir. Allah mələklərdən də elçilər seçir, insanlardan da. Həqiqətən Allah eşidəndir, görəndir. Allah onların keçmişini və gələcəyini bilir. Bütün işlər Allaha qayıdır. Ey iman gətirənlər! Rüku edin, səcdiyə qapanın. Rəbbinizə ibadət edərək yaxşı işlər görün ki, bəlkə nicat tapasınız. Allah yolunda lazımınca cihad edin. O sizi seçdi və atanız İbrahimin dinində olduğu kimi bu dində də sizin üçün heç bir çətinlik yaratmadı. Peyğəmbər sizə, siz də insanlara şahid olasınız deyə Allah həm əvvəl nazil etdiyi kitablarda, həm də bu kitabda sizi müsəlman adlandırdı. Elə isə namaz qılın, zəkat verin və Allaha möhkəm sarılın. O sizin himayədarınızdır. O nə gözəl himayədar, nə gözəl yardımçıdır.